Soyuqda papaqsız gəzmək keçəliyə səbəb olur. Qışda papaqsız gəzməyin fəsadları barədə xəbərdarlıq edilib. Hava temperaturu müsbət 1 dərəcəyə və ya daha aşağı düşdükdə kişilərin keçəlləşməməsi üçün papaq taxması vacibdir. Bu barədə dermatolog və trixolog Tatiana Yegorova müsahibəsində danışıb. O, soyuğun qan dövranını yavaşlatdığını, saç köklərinin qidalanma prosesini pozduğunu izah edib. Soyuqda papaqsız gəzirsinizsə, saçlarınız mütləq töküləcək. Çünki tük kökü sürətlə zəifləyən bir orqandır və xarici mühitdəki dəyişikliklərə çox həssasdır deyə mütəxəssis bildirib. O həmçinin əlavə edib ki, saçı vəziyyəti həm də insanın genetikası və sağlamlıq vəziyyətindən asılıdır.